Allah bizi bu halda görmək istəyir. Necə ki İmam Sadiq aleyhisselam buyurur ki, deyir, elə ki qidanı, yeməyi gidiz qutarduz, deyin, elhamdülillahillazi yut'imu və la yut'am. Həmd olsun aləmlərin Rəbbi olan Allaha, o Allaha ki, özü yemir, amma yedirdir. Allah orucluqda sanki o hissəti sənə bəxş edir. Gün orta yemə, axşam yedirdi. Təkcə yemə, axşam da yedirdi. Allah bunu sənə mənə nəsib edir. Deyilə, Peyğəmbər məhcə daxil oldu. Peyğəmbər məhcə daxil olanda sahabələr deyir, gördük Peyğəmbər 3 dəfə dedi, Subhanallah, maza təstəqbilun. Subhanallah, maza təstəqbilun. Sahabələr deyir, baxdıq Peyğəmbər çox təşvişlə danışır. Tərcüməsi budur ki, pakdı münəzzəh duallah. Siz bilirsiniz sizə nə üst tutub? Siz bilirsiniz sizə nə üst tutur? Sahabələrdən biri deyir, qalxdıq ayağa dedi, Ya Resulallah, ayə nazil oldu. Düşmən hücum çəkir, nə olum? Dedi, xeyr, nə ayə nazil oldu, nə də düşmən hücum çəkdi. Ramazan ayı daxil olub. Bu elə bir aydır ki, bu ayda bütün inancıları Allah paçlayır, bağışlayır və günahlarının üstündən qələmi əf çəkir. İnsan dünyaya gələndə, necə də anadan gələndə paç idi, münəzzəh idi, o şəkildə sanki Ramazan ayına daxil olur. Deyir, həmən sahabə biraz başa düşmədi, belə şey olar, bir dənə Ramazanın gəlişi ilə bu olacaq. Peyğəmbər buyurdu, zaqa sadruk, qəbul edə bilmirsən bu hədisi. Həzm eləyə bilmirsən bu hədisi, onda sən Allahın rəhmətin başa düşməmsən ki, nə olan şeydir. Sən bilmirsən ki, Allah bu qədər rəhimlidir, mehribandı. Deyir, ondan sonra gördük, Peyğəmbər minbərə qalxır. Hər addımı minbərə qoyanda bir dənə amin dedi. 3 dəfə qalxdı minbərə, 3 addım, 3 pillə idi. 3 dəfə amin dedi, sahabələr soruşdu, Ya Resulallah, o aminlərin mənası nədir? Dedi, mənə Həzrəti Cəbrail nazil oldu. 3 dənə mövzuya toxundu, mən də amin dedim, yəni təsdiqlədim. Dedim, nə mövzu? Deyir, Həzrəti Cəbrail mənə buyurdu ki, Allah bu ayda hamını bağışlayar. Yəni, bu ayın hörmətini saxlayanların, ibadət edənlərin hamısını bağışlayar, amma 3 qrup istisnadır. Dedim, o 3 qrup kimdir ki istisnadır? O başladı bir-bir o qrupdan danışmağa, mən hər deyəndə amin dedim. Dedi, Peyğəmbər, o 3 qrup kimdir ki Allah onları bağışlamaz? Buyurdu Peyğəmbər ki, o 3 qrupdan 1-ci qrupu budur. Onlar ki, ağ valideyindilər, ana-ata haqqı bilmirlər, bu Ramazan ayında Allah onları bağışlayan deyil. Bu 1-ci qrup. Dedi, 2-ci qrup. Dedi, 2-ci qrup o şəxslərdir ki, onlar Peyğəmbərin adı gələ, amma salavat deməyələr, amma bunun mənası budur. Yəni, Peyğəmbəri qəbul eləməyələr. Salavat dikirələr. Allahümə səlləm. Peyğəmbəri bir var, insan salavat unutqanlıq üzündən deməyə, bunlar aydındır, bunlar nə işin? Bir də var, Peyğəmbərdən acığı gələ bir insanın. Belə insanlar var da, Peyğəmbərdən xoşu gəlir. Peyğəmbəri təhqir edir. Peyğəmbərin haqqında pis-pis kəlmələr danışır. Peyğəmbərdən danışanda deyir, Peyğəmbər üzr istirəmi bu ifadələrə görə şəhvət pərəst idi. Çünki neçə dənə həyat yoldaşı olub. Bax, belə insanları. Necə ki, Muaviyyə belə idi. Gəldi Muğayrət ibn-i Şöbə yaxınlaşdı ona, dedi, Muaviyyə, nə istəyirsənə bu əhl-i beytdən? Də qutar da, əlində hər şey var, bütün mal var, mülk var, var, dövlət var, istədiyin yerə geyib çatmışsan, nə inirsən bunları? Əl çək bu əhl-i beytdən. Deyir, hələ bunu deyəndə azam verildi. Azam veriləndə Peyğəmbərin adı çəkildi. Adı çəkiləndə Muaviyyə qayıtdı, adı eşidirsən, dedi, bəli. Dedi, bu ad itibat olmayana qədər ürəyim sakitləşməz. Ürəyim sakitləşməz. Bax, bu ad. Belə insanları Allah bağışlamaz. Yox, inşallah, bəlkə sonradan tövbə eləyib, neyinib. Bu sözlər günün sözlərdir. Hədislərdə deyilir, belə insanları bağışlamaz. 3-cü qrup kimdir? Dedi, 3-cü qrup o şəxslərdir ki, Ramazan ayı gəldi, getdi, heç bir bəhr əldə eləmədi. Ramazan ayından başqa aylar arasında fərq yoxdur. Necə ilə əvvəl belə idik, məsələn, gəldik, məscidə getdik, getdik, işə qayıtdıq. Ramazan da gəldi, proqram değişilmədi. Həmən proqramı yaşayırıq. Ramazandan maksimum bir bəhr əldə eləmirik. Belə insanlara Allah neyin bağışlasın? Mən ümitsizləşdirmirəm, istəyirəm, neyim diqqətli olaqım. Dedi, bax, Allah belə insanları bağışlamasın.
Belə insanlar uzaqdılar. Allah bu ayda nə istəyir bizdən? Allah bu ayda nə istəyir bizdən? Allah istəyir bizim himmətimiz qalxsın yuxarı. Cılız məsələlər üçün yaşamayaq. Böyük himmət üçün yaşayaq. Nə istəyirsiniz bu Ramazanda? Dünyada sizə neymət versin. Vallahi qədir, ona dəyişmir Ramazanın orucunu. Cənnət istəyirsiniz oruç tutub. Hayıfdır. Bu oruc cənnətin özündən böyükdür. Cənnət üçün təkcə oruç tutmuyor. Bu orucunuz ki var sizin, bundan böyük şeylər ala bilərsiniz. Ramazan ayı qutaranda fitir bayramın duasını oxumusunuz, qunut duasını. Bilirsiniz də Ramazan ayı bitəndən sonra bizə əsli mükafat fitirdə veriləcək. Ən ağırda tam neymətləri verəcəklər. Bir işləyirsən, maaş verəcəklər sənə, ayın axırı vermirlər. Hərdən indi 10 manat, 15 manat isən ehtiyacın var, alırsan müdürdən, o heç. Bir də ayın axırında sənə maaş verilir. Ramazan ayının son mükafatı fitir bayramındadır. Fitirdə sizə son mükafat veriləcək. Siz fitir bayramın duasını oxumusunuzsa, görün duada Allahdan nə istəyirsiniz? Allah salavatları reyvizə deyərsiniz. Ən tədxuləni fi kulli xeyrin ədxəltə fihi Muhammed və Ali Muhammed və ən tuxricəni min kulli suin əxrəçdə minhu Muhammed və Ali Muhammed. Bax, qunutun duasındadır bu. Bir sən nə istəyirsən Allahdan? Allah səndən istəyim nədir? 30 gün oruç tutmuşam mən. İstəyimi deyirəm sənə, ya Rəbbəl aləmin. Mənə cənnət vermə, cənnət öz yerində, onu ver. Amma ondan böyük şey istəyirəm səndən. Nə istəyirsən mənim əziz bəndən məndən? Mən səndən əhl-i beytvə nələr vermisən? Əhl-i beytvə verdiyin neymətləri səndən istəyirəm. Əhl-i beytvə hansı pisliklərdən çıxartmısan? O pisliklərin hamısından məni çıxart. Mən səndən bunu istəyirəm. Gör, hara getdi çıxdıq, hə? Məqam hara getdi çıxdıq? Xırda məsələlərdir. Böyük şeylər istəyirsən, çox böyük şeylər istəyirsən. Allah hətta bizdən nə istəyir Ramazanda bizdən? Deyir, dua eləyə öz yerində, amma səndən təkcə dua istəmirəm. Səndən münacat istəyirəm mən, münacat. Münacat bilirsiniz nədir? Biz mənəvi məclisdik, öyle mənəvi də getsin məclisimiz axıra qədər. Münacatla duanın fərqi var. Münacat sözünün tərcüməsi nəcva kəlməsindən götürülüb. Nəcva pıçıldaşmağa deyərlər. Bir nəfərə ki, söz demək istəyirsən, yaxınlaşırsan, qulağına ki pıçıldayırsan, ona deyirlər münacat. Allah deyir, mənə çox, mənlə dua eləmə. Münacat elə, mənə o qədər yaxınlaş, çox yaxınlaş, ikisimiz olaq, tək sən mən, qutardı getdi, ki ikisimiz danışaq. Hər şeyi unut, qoy kənara, sən mən, qutardı getdi, də ikisimiz. Ki, məndən münacat elə. Necə ki, Musa Peyğəmbərə Allah dedi, Musa Peyğəmbər oruç tutub, Allah Musa Peyğəmbərə nə deyir? Deyir, ay Musa, niyə mənlə münacat eləmirsən? Ma yəmnə o kəmin münacəti. Niyə mənlə münacət eləmirsən sən? Dedi Musa ki, ya Rəbbəl aləmin, oruç ki tutmuşam, oruçdan da insanın ağzından biraz yaxşı qoxu gəlməz. Utanıram bu ağızdan səndən danışım. Dedi Musa, elə eləmə. Sən bilmirsən ki, ya, oruç tutan məndən danışanda, onun ağzından gələn o qoxunun iyi, müşk ki var, o nə qədər gözəl ətirdi, onun iyindən daha ətirlidir. Mən səndən danışmaq gözləyirəm. Mən istəyirəm, sən mənə danışasan. Düzdür, Ramazan ayında yatmağın özü ibadətdir, amma yatmaqla keçirməyək bu Ramazanı, həyifdir. Yatmaqla Ramazanı keçirməzlər ki. O, ən aşağı verilən fəzilətlərdir sənə. Heç nə elə-belə verilir sənə. Yatırsan, ibadət. Amma ondan o tərəfə məsələlər var. Onlar üçün yaşamalıyıq. Onlar üçün həyatımızı sürməliyik. Ramazan ay islah olmaq üçün çox mühüm və çox mükəmməl bir aydır. Elə bil ki, bir yolla gedirsən dağ, daş, dərə, təpə, səhra, bataqlıq, tikanlıq. Axıra deyirlər, narahat olma, get. Səni qabaqda bir dənə yol gözləyir, düz yoldur, orada da bir dənə maşın səni gözləyir. Gedəcəksən, çatacaqsan o maşına, maşına minəcəksən, maşın səni məqsədə çatdıracaq. Sən nə qədər əziyyət gəldin, çatdırdın özün maşına, canın qutardı. 11 ay belə gedirdi, tikanlıqda, bataqlıqda, əziyyət, dərə, təpə, səhra. Axır Ramazanda gəlir. Çatmışız düz yola, indi nə qədər sürətlə getdiniz, özünüz bilərsiniz. Kim çox getdi, kimisi az getdi, kimisi də oturdu, yatdı bütün günü. O da özü bilər.
Her adam farklı olacak. İnanın ki, farklı olacak. Allah seni için şeytanın el kolunu bağlayıb. Şeytanın el kolu bağlanıb, yani ne mənim, zayıflayıb da, da el kolu bir adamın, rəqibin el kolu bağlansa, rəqiblə vuruşmaq sənə çətindir. Gör, ne kadar mən zayıf olmalıyam ki, rəqib el kolu bağlı vuruşa bilmirəm onunla. O da var. Adam var, Ramazanda da el günah eləyəcək. Çox zayıfdır da. Çox cılız insandır. O kadar zayıfdır ki, hətta məsələn adı Ramazanda görürsən ki, iftara yaxın qışqırır onun üstünə, bunun üstünə hiss gəldi. Bu belə olmaz, belə Ramazanda oruç tutmazlar. Biraz özümüzü qorumalıyıq, saxlamalıyıq. Çox diqqətli olmalıyıq, çox diqqətli. Allah sənin üçün səmanın bütün qapılarını açıb Ramazanda.